Ağdam rayonunun işğaldan azad olunması münasibətilə Yeni Azərbaycan Partiyasının 200-dən artıq gənci Şəhidlər Xiyabanına qələbə yürüyüş edib. Böyük coşku ilə keçirilən yürüyüşdə Qarabağ bizimdir, Qarabağ Azərbaycandır, Ağdam azaddır şüarlarını səsləndiriblər. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Rusiya Federasiyasının Prezidenti Vladimir Putin və Ermənistanın Baş Naziri Nikol Paşinyanın noyabrın 10-da imzaladığı bəyanata əsasən, Ağdam rayonu 27 illik işğaldan sonra Azərbaycana geri qaytarılıb.